Şirvan şəhərində bədən tərbiyəsi və idman gününə həsr olunan tədbir keçirilib. Tədbirdə ölkəmizdə idmanın inkişafından əldə edilən nailiyyətlərdən danışılıb. Bildirilib ki, Şirvan şəhərində 4 uşaq gənclər idman məktəbi fəaliyyət göstərir. Ümumilikdə 16.530 nəfər bədən tərbiyəsi və idmanla məşğul olur. Gənclər və idman idarəsi tərəfindən keçirilən 28 daxili tədbirdə 2.444 yeniyetmə və gənc idmançı iştirak edib. Respublika miqyaslı yarışlarda 695 yeniyetmə və gənc idmançı Şirvan şəhərini təmsil edib. Onlardan 38-i birinci, 36-sı ikinci, 61-i üçüncü yerə layiq görülüb. Beynəlxalq, qitə və dünya miqyaslı yarışlara isə 32 yeniyetmə və gənc idmançı qatılıb. Onlardan 5-i birinci, 2-si ikinci, 1-i üçüncü yerə sahib çıxıb. Tədbirin sonunda 2014-cü il ərzində yüksək nailiyyətlər qazanan idmançılar mükafatlandırılıblar.